Salam, BBC Azərbaycan xidmətinin qərib hadisələr proqramında bu həftənin ən maraqlı kliplərini təqdim edirik. Bu buraxılışımızda akrobat yük maşını, dünyanın ən bezdirici zəngli saatı və mini qəhrəmanların komandası var. Ancaq öncə müştəriyə baş ağrısı verən masaj maşınından başlayaq. Çinin Sichuan əyalətindən olan xanım Zheng pijamasını giyinib istəyirdi ki, rahatlansın və boynundakı ağrıdan qurtulsun. Amma onun saçları masaj maşınına ilişdi. Qadın maşının məhbusuna çevrildi. Onu söndürməyə nail oldu, amma saçlarını heç cür xilas edə bilmədi. Ailə üzvləri saçını kəsməyə çalışsalar da alınmadı. Sonda köməyə yanğın söndürənlər gəldi və onlar cihazı söküb xanım Zheng-i xilas etdilər. Almaniyanın Dresden şəhərində insanlar bu yük maşını ilə qeyri-adi vəziyyətdə qarşılaşdılar. Sürücü çalışırdı ki, zibil dolu konteyneri qaldırsın, amma onun nə qədər ağır olduğunu bilmirdi. Maşın səkiyə ilişdi və bu, onu aşmaqdan xilas edə bilmədi. Onu yerə qaytarmaq üçün 2 kran lazım gəldi. Üçüncü yerdə, daş kimi yatanlar üçün şad xəbər. Yeni zəngli saat yuxunuza elə haram qatacaq ki, çarpayınıza qayıda bilməyəcəksiniz. Amerikalı mühəndis Paul Samut elə bir zəngli saat ixtira edib ki, ən inadkar yuxu sevərləri belə oyatmağa qadirdir. Belə bir saatın varsa, onda işə gecikmək ehtimalın sıfıra bərabərdir. Onu dərhal susturmağın yolu yoxdur. Yeganə çıxış yolu uzaq məsafədə yerləşdirilmiş cihaza saatin kodunu daxil etməkdir və bu kod hər gün dəyişir. Odur ki, kodu daxil etməzdən öncə bir xeyli fikirləşməlisən. Bütün bunlardan sonra isə yuxudan elə ayılırsan ki, geri qayıdıb yatmağa həvəsin qalmır. Qeyri-adi evlənmək təklifi ikinci yerdə. Şimal qütbündə maratondan sonra Avstraliyalı cütlük beləcə ailə qurur. Və nəhayət birinci yerdə. Ağıllı balacalar fəlakətin qarşısını necə aldı? Məktəblilərin səyahəti yaxşı gedirdi. O vaxta qədər ki, sürücü xəstələndi və sükana nəzarəti itirdi. Amerikalı cəsur oğlan Jeremy Witschik avtobusu təhlükəsiz əraziyə yönləndirə və motoru söndürə bildi. Qırmızı xaç təşkilatında təlim keçmiş digər bir uşaq isə vəziyyəti çox pis olan sürücünü özünə gətirməyə çalışdı. Bu arada üçüncü bir uşaq təcili yardıma zəng etdi. İndi Vaşingtondakı məktəblərində bu uşaqlara əsl qəhrəman kimi baxırlar. BBC Azərbaycancadan bu həftəyə qəribə videolar bu qədər. Hər həftə videoları bbcazeri.com saytımızda izləyin. Facebook və Twitter səhifələrimizə baş çəkməyi də unutmayın. Hələlik!